Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. İsrail Prezidenti İshak Herzog Hamasın İsrailə hücumunda İranın əli olduğunu deyib. Ölkəz xəbər verir ki, o bu barədə Hay Sosial Şəbəkə səhifəsində yazıb. Bugün Hamasın əsli üzünü gördük. Tək məqsədi günahsız kişi, qadın və uşaqları soyuqqanlılıqla qətlə yetirmək olan terror ordusu. Onlar İrandakı qoruyucu komandirlərinin dəstəyi və rəhbərliyi ilə Yahudilərin müqəddəs günündə heç bir səbəb olmadan İsrailə iyrənc hücum həyata keçirdilər. Günahsız dinç sakinlər öldürülüb və yaralanıb, çoxlu sayda insan hələ də hücuma məruz qalır, o qeyd edib.